ma dhe vaj, po kjo strele, a vrë për likë e në muzejnë e këtë zive, a për të rëfua me ma dhe vaj, po herë me të të vëdhen kjo shëtësi, me gjë shëri. PAU! Ibrahimovic! Ibrahimovic!
Bu deyəsən baha, bu da oxuyaq. 2017-ci ilin topudur bu Avro Liqa. 2011. Uzunları nəsə belə qəlbədir. 2015. Dostlar, oyda. Burada bir dənə oyuncu var, babat. Quarejma, bir dənə baxın. Quarejma. Yəni, demək olar ki, aha, mahnı söndürdülər, həyəla. Yəni, səsim çıxacaq. Və bu da kubok final. Bu, 2012-nin şeyidir, final topuydu. Burada futbolçular. Griezmann. Adə Fernand Torres. Yəni bu Fernand Torres, aha deyə bu Fernand Torres. Dədir. O deyəsə, hə bu Atletico Madrid'in bütün imzalardır. Bu isə Rami idi, şeydə oynayan. Bu isə bu. Kimin butsudur bu? Ander Herrera, oha Ander Herrera. Bu isə kimdir? Hə bu şeydir, Rami'ndir. Olimpik Rams, orada. Aha bu kimdir? Zlatan deyəsən. Valencia, uyda bu da babatıqmışdır. Və oho, burada isə ən maraqlı anlar. Və burada da çempion, burada Baku. Və orada sual cavab var. Bir dənə sual cavab var, futbolu yaxşı bilirsən, girirsiniz ora. Oyda, burada şeydir, o akıcı. Dostlar, belə. Bağdır, sən burada oturub. Qətəsən, bağ. Qoşma gəlir. Hə. İkinci dəfədir bura gəlir. Demək olar ki, mədə deyir ki, burada azıb azıb. Upa, simisiz post gəlir. Simisiz post. Yəni, baxın, şaxçor. Bunu bilmirəm, Chelsea. Krasnodar, Bayer Liverpool, Inter, Napoli, Victoria. Bax, burada demək olar ki, Avroliqa bütün... Uyda, ən çox qol vurmuş komanda 102, 109 villar ya. Ən çox qol vurmuş 5, 3, 4, 4. Oynanmış dəqiqələrin sayı isə 281 deyə burada. Dostlar, kamera xoşunuza gəlsə, like qoyun. Bu mənim ilk vlogumdur bu GoPro-ya. Uyda, bu Olimpiakos yadına düşdür. Və əla. Yəni, demək olar ki, bura muzeydir. Elə muzeydir. Və final isə 29 may 2019-cu illə olacaq Avropa Bakıda. Onu da vlog edirdim dostlar. Əgər istəyirsə 20 like gəlsə sən üçün vlog dostlar və Fuad da şokdadır. Şokdasan hə Fuad? Şəhərlər deyil. Şəhərlər. Mənim üçün şəhərlər burada mən ikinci dəfədir hələ gəldim. Fuad birinci dəfə ki, keşə klubunda oynuyor. Amma Qarabağ dəstəkdir. Ya mən baxın, Qarabağ, aynədir. Və müsəyib gələ bilmədi, heyib. Amma yenə də müsəyiblə vlog çəkdik, yenə idi. Hə, bax, dostlar, gəlin sizə şey danışam. Bu, Atletico Bilbao ən çox qolunmuş qolunu. Bu, Zasipur'da 102-dir, Bilbao Yalçay'ı 109-dir. Ən çox şotundan qalın, yəni qolunan 5-3-dir. Və yaxud da 3-5. Liverpool. Və Liverpool may, bu günləri Mahir Məndətovun imza günü olsa da may ayında da Griezmann'ın olacaq. May ayında Griezmann olacaq. Mayın 9-udur yoxsa başqa cürdür. O Griezmann gecə, o ümiddir. Çox çıxıcaq. Və fəna, uyda fəna batı yadından. Və dostlar. Qalatasaray, Fenerbahçe, Beşiktaş, Milan, Bavaria. Bu çox əladır. Baxın, avtoqrafdan tək gör. Kimsə mənim kanalımı sildi, mənə verdim. Yəni gördü ki, super kameram var. Və bir də sibirsiz sport mənə şərh alır. Çəkə bilmədim amma.
CBC Sport yok. Aa, bu da diyor CBC Sport. Gel buram.